Cahan yerəgə bittə sağal böyle, nümə gəzir? Şu milisə, ya doktor, sahasını tərləməzsən, sənət ya sahasını tərləgənsin. Şimdi biz anı sənətkar buluşumuz ki, bar bir səbəbçi Artıq Atıcanov bələdi. Bazarda soğda qılardım. Artıq Atıcanov geldi, bir gün uyumuz ki, əməkin mehman gə, o kişi əşlələrimi qoy verdi, anam. Şu bu əşlə yazı verdi, qızıqıb. Ki, əməkim etdi ki, bunu indi teymiyyələ dedi, bu işləməsin bazarda dedi. Şu bu sənət işini qısın, yaxşı sənəti var ikən, bu sənət işini qıl, az gənə sabır qısın, dedi, şu bazarda topadıqan pulina, qobraza pul topadı, indi bərbər. Mən dedi, biz anı asasən, əli, pul bulan urub qoyadı. Birinci müxabət izdi, isliyə olasız mı? Zuxra digən qızı yaxşı qorgan mən, indi bu birinci müxabət mi olma? Şu gəpləşi yürgən mən, uzaqdan qorub qoyardı, bu paytlar, şuna qoyardı, o anı azdı. Anı xanada oturardı, qarab durardik, bu xanada oxuydu, qarab durardik. 6-cı sınıf idim mən, gələyəndə şu. Zuxra digən qızı yaxşı qorub qoyam mən. Yoxardı indi mən gə şu qız. Ya qarasam ilıqlik bolardı şimdi, indi bu sevgi bosa gəlir. Bir ular, indi bu payda bir nafasat idi bu nərzələ cüdəyəm. Siz özünüzü baxlı insan deyib biləsəm, baxt digəndə nəmanı düşünəsiz? Ha, baxlı mən. Otanam tinç, yurtum tinç. Şu? Boş vaxtda nə ola bilə şüqullanız? Boş vaxtımda oğullarım bilə oynayma. Həyəndə oca, hərqil, iqra oy plaşat gələ çıxı etkən. Dəm oləmə. Ailədə, ota olana farzant tərbiyəsi gə təsir gənimət qəndi qarıysız. Siz ailədə öz farzantlarınız gə təcik ötkəzəsiz mə? Uqa bu ökə bilə uğraman qoddi gə. Urmasın gə xərəkət qılaman, bar-bir, bar-bir, yıqılıb-yıqılıb qalandı ki. Endi, kəlti yegəmiz, qanımızda bar var mı? Həm mərtislə, kinalamına girib getkən. Sizin şunlara məsəbətiniz, qəndək? Bu məsələ gəməsəgə açıqı bir qramətni cavab verəməyəmə. Mənəm bu işi qıgəmə, yəni, ləkin mənə təklif qıgəndə oyna gəmə, 5 qısmət digən filmdə. Xəncəli dərəcədə aktörlə məxarətim unusun bilməyəmə, ənə aqlım yetmə gəmə. Ləkin oynaş ki, qızıq qalma, oyna gəmə. Bəlkə uləyəm şuna qədər. Xəyatda nəmədən qorqasınız? Bəkəliyəmə ol işlə. Ərtist fəsindən təşqəri başqa sahələrə görəmiz, futbol oynayıp görürsünüz. 2018-ci il Cəxan Çempionatına çıxar mı Özbekistan? Yəxdən qısa çıxardım. Dünya qaraş cürə kəngi oluş gəlir Cəxan Çempionatına çıxışı üçün. Yıldız Usmanovəyə ətkən cavab qoşuq ingiz. Ümumiyyə nəmə səbəbçi bölgən? Misal üçün, başqa Xorazm Yıldız, misal üçün, erkək qoşuqçıları var. Artistlər, onlar xanandalar cavab verməyəndə, nəməyəsə cavab verəyən. Avala, bu aşırlar bir neçə il aldın yazılgən. Şu aşırlar çıxqandan kəyin, bir 3-4 aydan kəyin bu şəhəri yəngə yazı verdi. O kitab davlət edilən şairimiz. Kim qayırda yürsəm, yurtum bağrı kəyindir. Nə millət o qayşəyvədə bağrı təyindir. Deyə körməyin, bir-bir oqə kim o nəyindir. Xəsat qılməyin, xarazmının qızlarıqə yıldız tügül. Yəni, nə toqa yıldız. Yəni, ayam çıxalmaz onların sizlərəgə. Yəni, Özbek xarazm ayollarını, mən bura onu xəqar etmək üçün məsəmən. Əgər əngə şu dəvirdəgi xarazmlı ayol sənətkarlarını, yəni, mavqiyəgə əgə bub keçişi, bəlkə əngə xalaqdı qəyən bəsə, əndi xarazm ayollarını bir 4-5-də sənətkar bələn sənə bəməydi. Yəni, bizə də qurur bar. Xarazmı qızları duatdı. Yəni, əməyən xarazımın qızları basıb getdi, lolu göxşəb duatdı. Mən etdim ki, o mənəyəm qızım xarazımın qızı. Anam xarazımın qızı, buvum xarazımın qızı, apalarım xarazımın qızı. Əndi, bu nətoru, məsələn, mənəm çıxıb gəpirişim mümkün, siz qatdan kəldiyiz, deyib. Ləkin, bu nətoru bələdi, mənə haqqım yox, Yıldız Usmanovə, sən bu qatdan kəldiyin, onda deyiş ki, bu nətoru. Yəni, bizə Özbek xalqımız, bir-birimizi sevişimiz kərək. Uşan sifatda Ali şuna qa yazılgən bu nərsə, mən bunu bir mərtə uşa konsertimdə etiş rejə qıldım. Məndən keyin başla soraşdı, toy başqa cəylədə. Yəni, bu başla başqa etilməydi. Mən onu bilən bir cəncəl qılış yox, onu bir xəqarət qılgim yox. Mən özümə cavabımı verdim, ləkin etdim bir mərtə etəmə. Şu içimdə anaqam qururum yanmasın. Şu məqsəddə etdim, yəni. Nə doğru bu nərsə? Yəndi, Yıldız Usmanova bir kəttə sənətkar, ləkin fərasət məsələsi bəlkə kiçikinə rədur.